İmam Sadık Aleyhisselam der, İza arattel ilmi sahih fahız min ahlil beyt. Eğer istiyorsan ki dakik ilim öğreniyorsan, ahlil beytin kapısında öğrenin. Eğer bir ilim başka yerden gelirse bu sahih değil. Yani bir mənbəsini axtar. Yani bilirsiniz ne demeydi kısa yoluna? Bil, danış. Axtar, araşdır, təhlil elə, hər nə gəldi danışma. Və hər nəyə gəldi inanma. O qədər təftiş apar əqidövün üstündə ki, Əli əleyhissalam deyir, mən görmədiyim ibadət eləmərəm. Dəhşət deyir. Bilirsiniz nə boyda sözdür bu? Həzrəti Musanı ötüb keçir bu söz. Həzrəti Musa demişdi, Rəbbi ərin özünü göstər mənə, o demişdi, lən tara. Sen mənə görə bilməzsən. Əli əleyhissalam deyir, mən görmədiyim ibadət eləyirəm. İş bu deyil.